Diyen diyen bir de. Deməli, Avropa Birliği Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti Forumunun Azərbaycan Milli Platformasında növbəti forum üçün, noyabrda Tbilisidə keçiriləcək forum üçün seçkilər keçirilir. Ümumiyyətlə, deməli, 90-a qədər namizəd var. Eyni zamanda 51 nəfər insan seçkidə iştirak edəcək. Ümumi 20 nəfər seçilməsi nəzərdə tutulur. Gördüyünüz kimi bütün üzvlər, hansı ki səs vermək yox olan üzvlər gəlir, səs verir, imzalayır, bütünü götürür və seçki məntəqəsindən kənarda sərbəst şəkildə heç bir müdaxilə olmadan səs verirlər. Bəzi səs verir, regionuna yerləşən təşkilatlarımız seçkiyə birbaşa qatıla bilmədiyi üçün onlar üçün da elektron şəkildə seçkidə iştirak etmə imkanı yaradılır ki, hansı bunlar etibar etdiyi komissiya üzvlərinə öz seçki mənələrin və təşkilatların inkişafı baxımından çox əhəmiyyətlidir. Çünki burada həm də həmin qruplar üzrə seçilən adamlar, dediyiniz kimi, ayrı-ayrı ölkənin eyni ixtisas üzrə, eyni sahə üzrə çalışan qrupları həmin qrupda toplaşırlar və həm əməkdaşlıq eləmək imkanları yaradır. Həm də oxşar ölkələrdir, bildiyiniz kimi, keçmiş sovet ölkələrdir və təcrübə mübadiləsi, ölkələrdə vəziyyəti daha yaxşılaşdırmaqla bağlı diskussiyalar, müzakirələr və təkliflər paketi.